İllərdir Ermənistanın işğalı altında qalan və Azərbaycanın rəşadətli ordusu tərəfindən işğaldan azad edilən Zəncilan rayonunun 3-cü Ağalı kəndindəyik. Bu Ağalı kənd artıq bundan sonra necə deyərlər, Ağalı kənd olacaq. Çünki Ağalı kəndi, Ağalı kənd layihəsi ilk dəfə olaraq məhz burada icra olunacaq. Bildiyimiz kimi bir neçə gün bundan öncə ölkə prezidenti Cənab İlham Əliyev söz gedən bu kənddə oldu, layihə ilə tanış oldu. Məlumat üçün bildirək ki, bu kənddə 200 ailə, 200 ev məhz bu layihə çərçivəsində işıqlandırma sistemi, bütün kommunal strukturlar və digər obyektlər Ağıllı kənd layihəsi çərçivəsində icra olunacaq. Ağalı kəndi indiyənə kimi əsarətdə olan bir kənd kimi yox, indən sonra bir qalib kənd kimi. Uzun müddət 28 ilə yaxındır şəhərdə sakinlərimizin qaldığına baxmayaraq, bu kənddə də inşallah Cənab Prezidentin fərmanına əsasən Ağalı kənd qurulacaq, yaradılacaq. Sakinlərimiz də çox xoş, firavan, sevinclə şəhərdən əski, geridə qalmamaq şərti ilə burada tam sevgi, məhəbbətlə yaşayacaqlar. Gözəlliyi oradadır ki, deməli, Qarabağımızda ilk Ağalı kənd, məsələ, ikinci Ağalı kəndinə nəsib olduğu üçün bizim sevincimizin həqiqətən həddi hududu yoxdur. Çox əminik ki, bu Ağalı kənd layihəsi şəhərdə qalan sakinlərimiz üçün heç bir problem, heç bir çətinlik yaşamayacaq. Hamı çox fərəhlə, sevincdən gəlib köhnə evində, ovunda yaşayacaqlar.